Azərlatarayanın idarə etməyə verilməsi ilə bağlı müqavilə imzalanıb. İmzalama mərasimində İqtisadiyyat Naziri Mikayıl Cabbarov, Türkiyənin Azərbaycandakı Fövqəladə və Səlahiyyətli Səfiri Erkan Özural, İqtisadiyyat Nazirliyi yanında əmlak məsələləri üzrə Dövlət Xidmətinin, Demirören Holding şirkətinin və Azərlatəraya Açıq Səhmdar Cəmiyyətinin rəhbərləri iştirak ediblər. İqtisadiyyat Naziri Mikayıl Cabbarov bildirib ki, Azərbaycan-Türkiyə əməkdaşlığı bütün sahələrdə sürətlə inkişaf edir. Yeni nəsil, yeni bilik və kompetensiyalara malik, onlayn informasiya texnologiyalarına, müasir virtual oyunlar təşkil edilməsi sahəsində zəruri bilik və kompetensiyalara malik olan bir təbəqənin formalaşmasına gətirib çıxaracaq. Bu təcrübənin uğuru digər sahələrdə də oxşar yanaşmanın tətbiqinə imkan verə bilər. Dünya təcrübəsində mövcud olan ən yaxşı modellərin, oyun sistemlərinin satış, cəlb etmə və stimullaşdırma mexanizmlərinin tətbiqinə imkan verəcək. İqtisadiyyat Nazirliyinin yanında əmlak məsələləri üzrə Dövlət Xidmətinin rəisi səlahiyyətlərinin icraçısı Mətin Eynullayev isə Azərlatarayanın xarici investora idarə etməyə verilməsinin dövlət şirkətlərinin sağlamlaşdırılmasında əhəmiyyətini layihənin uğurlu təcrübə yaradacağını qeyd edib. İnanırıq ki, yeni layihələr postpandemiya dövründə prioritet sahələrlə yanaşı, həm də digər əlaqəli sahələrə müsbət təsir edəcək, biznes mühitini canlandıracaqdır. Dövlət şirkətlərinin fəaliyyətlərinin əsas qiymətləndirmə göstəricisi səmərəli iqtisadi nəticələrə nail olunmasıdır. Bu baxımdan onların istehsal etdikləri məhsulların, göstərdikləri xidmətlərin həcminin və keyfiyyətinin yüksəldilməsi, gəlirlə işləməsi, dövlət büdcəsinə daxil olmanın artırılması əsas indikatorlar kimi çıxış edir. Ölkəmizdə dövlətə məxsus şirkətlərin idarəçilik sisteminin təkmilləşdirilməsi, fəaliyyət səmərəliliyinin və şəffaflığın artırılması, xərclərin və risklərin optimallaşdırılması, korporativ idarəetmə prinsiplərinin tətbiqi istiqamətində struktur islahatlar başlanmışdır. Demirören Holding şirkətinin idarə heyətinin sədri Yıldırım Dəmirören isə bildirib ki, Azərbaycan-Türkiyə münasibətləri tarixi mədəni yaxınlığa və qarşılıqlı strateji tərəfdaşlığa əsaslanır. Bugün imzalanan layihə ikitərəfli iqtisadi əməkdaşlığa daha bir töhfədir. Azərbaycanda da büyük yatırımları həyata keçirməyə başlayacağımız üçün son dərəcə qürurlu və mutluyuz. Bu sayədə binlərcə kişiyə iş imkanı sunacağız. Ayrıca bu alandakı təcrübəmizi Azərbaycan Cumhuriyyətinin şans oyunları sektörüne aktaracak olmaktan da kıvanç duyuyoruz. Bu anlaşmanın ilk yatırımımız olduğunu, bundan sonra da Azerbaycan Cumhuriyeti'nde yatırımlar yapmayı arzu ettiğimizi Sayın Bakanımızın yanında da beyan etmek isterim. Daha sonra ise Azerbaycan Respublikası'nın İktisadiyyat Nazirliği ile Demirören Şans Oyunları Yatırımları Şirketi'nin törəmə müəssisəsi olan YMT Sans şirket arasında Azerlatarayanın idarə etmeye verilmesiyle bağlı müqavilə imzalanıb.